Dalan mənim kasıb. Kasıb olduğu qədər də mərd xalqım. Mən bir ildir xərçəngdən əziyyət çəkirəm. Mən keçən il 18 yanvar əməliyyat olundum. Keçən il 18 fevraldakı epiqrizm verdilər ximiyoterapiya. Mən də xərçəng çıxdı, 3-cü dərəcəliyəm. Əməliyyatım pulsuz keçib. Ximiya almışam, 8 ximiya, o da pulsuz. Nişabə Əhmədov var, jurnalistika. O məni pulsuz əməliyyat elətdirib. Sadəcə 8 ximiya almağıma baxmayaraq şiş kiçilmədi. Ona görə də mənə lastit dərmanı yazdılar. 5 ayda lastit dərmanı, ximiya dərmanı içmişəm. Ondan sabahı da bu yaxında MRT-dən çıxdım, şiş dağcında erilib. Onkoloqlarla doktor dediyinə görə, yəni bağırsağıma dolaşıb. Ona görə də əməliyyat mümkün deyil. Allahıma sığınmalıyam. Yəni həkimin dediyinə görə bir də ximiya dərmanı lazımdır. O da ağıllı dərmandır. Ona imkanım yoxdur. Sizdən çox xahiş edirəm. Xalqımın mərd oğulları, qızları, sizdən çox xahiş edirəm. Mənim ölümə imkan verməyin belə. Çox xahiş edirəm, mənə kömək edin.